Fransa yeni yardım paketi çərçivəsində Ukraynaya hava hücumundan müdafiə üçün yüzlərlə zirehli texnika və Aster raketləri təhvil verəcək. RTV Le Monde'ya istinadən xəbər verir ki, bu barədə Fransanın müdafiə naziri Sebastian Lecornu bildirib. Nazirin sözlərinə görə Fransa Ukrayna silahlı qüvvələrinə hələ də yaxşı vəziyyətdə olan köhnə zirehli texnikaları təhvil verəcək, lakin onlar Fransa ordusunun tərkibində onları daha yeniləri ilə əvəz etmək niyyətindədirlər. Lecornu həmçinin bildirib ki, Fransa Ukraynanın hava hücumundan müdafiəsini gücləndirməyə kömək istəyir. Ona görə də İtaliya tərəfindən əvvəllər transfer edilmiş SAMT hava hücumundan müdafiə sistemi üçün Aster 30 Zenit raket kompleksinin yeni partiyasını hazırlayır.